Banko.az noyabr ayında sərfəli şərtlərlə kredit götürə biləcəyiniz banklar araşdırıb. Araşdırmalara görə hazırda banklar arasında ən aşağı faizi Unibank 9,5%, Premium Bank 9,8% və Turan Bank 9,9% təklif edir. Qeyd edək ki, cədvəldə verilən şərtlər, yəni faizlər, müddət və məbləğ bankların ümumi məlumatlarıdır. Bu şərtlər əmək haqqının məbləğindən, təminatdan, müddətdən və s. asılı olaraq dəyişə bilər. Unibank məbləğ 300 manatdan 50 min manata dək, müddət 60 aya dək, başlanğıc faiz 9,5%, komissiya 0,5% aralığı. Premium Bank 80 min manata dək, müddət 6,59 ay, başlanğıc faiz 9,8%, komissiya 0,1%. Turan Bank minimum 500 manat, müddət 6,59 ay, illik faiz dərəcəsi 9,9%, komissiya 0,2%. Access Bank 540 min arası 6-48 ay müddətə başlanğıc faiz 10%, komissiya 0,3% aralığı. Bank Respublika 550 min 6-48 aylıq başlanğıc faiz 10%, komissiya 0%. Rabitə Bank 30 min manata dək, müddət 48 aya dək, başlanğıc faiz 10,5%, komissiya 0. ABB 40 min manata dək, 60 aya dək, başlanğıc faiz 10,9%, komissiya 0. Kapital Bank 50 min manata dək, müddət 59 aya dək, başlanğıc faiz 10,9%, komissiya 0. Azərtürk Bank 340 min aralığı, müddət 3,48 ay, minimum faiz 11%, komissiya 0,1%. Paşa Bank 48 aya dək, illik faiz 11,5%-dən başlayır, komissiya 0,3%. Yellow Bank 450 min manat məbləğində, müddət 6,59 ay, başlanğıc faiz 11,7%, komissiya 0,3%.